Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəki təqdim edirik. Xırdalan şəhərində Prospekt yolunun kənarında. Kupçalı bir binadayıq. 16 mərtəbəli binanın 4-cü mərtəbəsindəyik. Ümumi sahəsi 79 kvadratdır. Gözəl bir mənzildir, gözəl də təmir ediblər. 3 otaqlı bir mənzil təqdim edirik. Girişdə sağda belə bir sanitar qovşaq var. Burada belə bir detski yataq otağı var. Əslində bu mənzil 2 otaq olubdu, qanun 2 otaq olubdu. Amma 3 otağa düzəldiblər. Burada isə bir başqa yataq otağı var. Amma bütün otaqların pəncərəsi var. Burada isə belə bir qonaq otağı var. Geniş bir qonaq otağıdır. Qiymət 89 min manata satışa çıxıbdı. Kupçalıdır. Burada isə belə bir mətbəxi var. Bundan da balkona çıxışı var. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bu günə bu qədər. Sağ olun.